Amerikalı mütəxəssislər bir araşdırma aparıblar ki, koronavirusu ən çox yayanlar kimlərdir? Və bu araşdırmanın nəticələrinə əsasən 194 koronavirus xəstəsinin göstəriciləri, bu göstəricilər araşdırılıb. Və məlum olub ki, virusu daha sürətlə yayanlar əksər hallarda artıq çəkidən əziyyət çəkən şəxslərdir. Bu cür xəstələrdir və yaşlı xəstələrdir eyni zamanda. Və bu cür xəstələr tədqiq olunan digər qrupların nümayəndələrindən 3 dəfə çox yoluxucu damcılar xaric ediblər. Və alimlər həmçinin qeyd edib ki, bu araşdırmanın nəticəsi olaraq virusa yoluxanların 18%-nin virusun ötürülməsinin 80%-dən məsul olduğu qənaətlə gəliblər. Məhz bu araşdırma nəticəsində, əgər Namiq həkimlə bizim bağlantımız alınsa, mən elə bu mövzu ilə bağlı da ona sual ünvanlamaq istəyirəm ki, artıq çəkidən əziyyət çəkən yaşlı şəxslər həqiqətən də virusun daha geniş kütlə arasında yayılmasında nə dərəcədə belə əhəmiyyət kəsb eləyir? Aslında maraqlıdır. Yəni, hansı faktorlar buna təsir eləyir? Mən bunu təbii ki, işin mütəxəssisi bilər, Namiq bəyin öhdəsində buraxacağım, amma maska məsələsinə qayıtmaq istəyərəm. Buyur. Çünki bugün demək olar ki, hər kəsin müzakirə etdiyi mövzuydu, maska taxmaqla bağlı, maska tək gəzən şəxsin açıq maska havada. Yəni, bu qayda onsuz tətbiq olunan gündən bəri müzakirə açıq mövzudur. Yəni, bunun tərəfdarı olan mütəxəssislər də var, əksinə çıxan mütəxəssislər də var. Eyni zamanda insanlar da iki qrupdadır. Yəni tərəfdarı olanlar var, tərəfdarı olmayanlar var. Amma burada bir məqam ondan ibarətdir ki, yəni əslində Nəzrin xanımın infeksionist kimi fikri məncə, yəni bunu bütün həkimlər dəstəkləyir. Tək gəzən şəxs, əgər başqa bir şəxs yoxdursa yanında və yaxud başqa bir şəxslə arasında 2-3 metr məsafə gözlənilmirsə, yəni bunun maska taxmağın heç bir zərurəti yoxdur. Yəni, o özü də qeyd elədi ki, mən bunu bir həkim olaraq qeyd eləmişəm. Yəni, amma sadəcə olaraq bu qərar verilən anda etibarən əsas amil kimi, əsas nümunə kimi nəyə götürmüşdülər? İnsanlara indiyə qədər də maska taxmamağa görə cərimə tətbiq olunurdu ictimai yaşayışlarında, dayanacaqlarda. Amma bu qədər sərt vətəndaşlar sərt idi, yenə də cərimə olunurdu. Sadəcə olaraq vətəndaşlar o qədər ciddi yanaşmırdı. Sadəcə o bəlli nöqtələrdə istifadə edirdi. Yenə iki nəfər gəzdikdə bunu dırnaq arası yanaşırdılar. Bu insanlar arasında maska taxmağa artıq məcburi şəkildə olsun deyə fərdi şəxs yəni tək olduqda belə maska taxmaq zəruriyyəti qoyuldu. Yəni bu baxımdan məsələyə yanaşdıqda burada da haqlı tərəf gördük. Amma digər həkim yönündən məsələyə baxdıqda tək gəzən şəxsin nə qədər vaksin, daha doğrusu virus yoluxdurma və yaxud virusu qəbul etmək kimi bir imkanı var. Onun təmiz havanı belə çəkməsinə daha çox ehtiyac var. Nəinki maska, amma sən də bu qeyd elədiyin ki, bu bir növ desək məcburiyyət idi ki, vətəndaş artıq cərimə ödəməmək üçün buna məcburdur ki, ciddi yanaşsın və tək açıq havada da gəzirsə maskadan istifadə. Nə ilə əsrafımızdan, özümüzdən misal getirə bilərik. Bəli. Və Namiq həkimlə bizim bağlantımız deyəsən alınır. Əgər Namiq həkim bizi eşidirsə, biz suallarımızı vaxt itirmədən ona ünvanlayaq. Namiq həkim, eşidirsiniz bizi? Bəli, eşidirəm. Namiq həkim, qeyd elədiyimiz kimi yoluxma sayı artıq azalıb. Bugünkü statistikaya əsasən 191 nəfər koronavirusa yoluxub, 3 nəfər isə dünyasını dəyişib. Və yoluxanların sayının azalması, eyni zamanda ölüm sayının azalması bu bizim xeyrimizədir əslində, bu cür qiymətləndirə bilərik. Bundan sonraki mərhələdə bax, vəziyyətin bu müsbət dinamikasının dəyişməməsi üçün, yoluxma sayının artmaması üçün hansı tədbirlər davam etdirilməlidir? Yenə də dediyiniz kimi məsafəni gözləməyimiz, ara məsafəmizi qorumaq, dezinfeksiyacı maddələrdən istifadə etməklə ən azından mənim fikrimcə bir ay, ay yarım bunu gözləməklə və peyvəndləşmə işinin sona yetməsini gözləmək lazımdır. Siz bilirsiniz ki, Allahın köməli ilə ikinci etap 18 fevraldan artıq o birinci etap keçənlərin üzərində tətbiq olunacaq və bundan sonra inşallah digər belə deyək, vətəndaşlarımıza peyvəndləşdirmə işləri aparılır. Mənə belə gəlir ki, Allahın köməliyindən biz Azərbaycanda bir ay yarıma, iki ay müddətinə tamamilə bunun bizim belə deyək, ərazimizdən çıxışının nəticəsini görəcəyik inşallah. Allah qoysa yaxşı olacaq hər şey. Bəs indiki vəziyyət ölkəmiz üçün qane edici hesab oluna bilərmi? Necə qiymətləndirə bilərsiniz? Yoluxma sayını, ölüm hallarını, eyni zamanda aktiv xəstə sayı da 2000-in üzərindədir. Bu rəqəmlərdə də bir azalma var. Necə qiymətləndirmək olar və hədəf nədir? Bəli, Allahın köməli ilə çox şükür Allahımıza ki, doğrudan da hədəflərimizə nail olmağa doğru gedirik. Ancaq indi təbii ki, rəhmətə gedənlərimizə Allah rəhmət eləsin. Bunların vəziyyətləri nisbətən ağır olan xəstələrimizdən söhbət gedirdi. Və bilirsiniz ki, cəmi 2000-in üzərində xəstələrimiz var ki, hal-hazırda xəstəxanada yatırlar.
Allah hamısına şəfa versin. İnşallah bizim hədəfimiz ondan ibarətdir ki, belə deyək, may ayına kimi Allahın köməliyindən bunu Azərbaycandan rədd olub getməsini gözləyirik. İnşallah ona tətbiq olunacaq. Çünki peyvəndləşmə işi başa çatdırılacaq. Bu zəncirlər arada belə deyək, yayılma zəncirinin araya kiçiləcək və Allahın köməliyindən biz müsbət nəticələrin şahidi olacağıq Allah qoysa. Əlbəttə, görülən bütün tədbirlər ondan ibarətdir ki, biz müsbət dinamikanı qoruyaq və ümumiyyətlə koronavirusu, belə desək, məhv eləyək. Bilirsiniz ki, bugün çıxan xəbərlər və tək vətəndaşın tək olan halda maska taxması məsələsinə mən istəyirəm toxunaq. Sizin də fikirlərinizi eşidək. Biz öz efirimizdə bir qədər əvvəl həmkarım Şahla ilə bu mövzunu geniş müzakirə elədik. Siz necə düşünürsünüz? İnsan açıq havada olarkən və təkdirsə, yanında ikinci bir şəxs yoxdursa, onun maska taxmasına ehtiyac varmı və yaxud da ki, yoxdurmu? Əgər maska taxmasa, nə kimi bir risk ola bilər? Maska taxmaq, siz bilirsiniz ki, dəfələrlə biz demişdik ki, ümumiyyətlə, açıq havada maska taxmaq o qədər lüzum görsənmir. Amma sadəcə olaraq, birdən-birə ki, o xəstələrin sayı 4000-4500 üzərinə gəldi, çatdı. İnsanlar bir-birindən asılı olmayaraq, bir-birinin yaxın məsafəyə doğru yaxınlaşdılar. Onun üçün artıq biz, gəlin belə etiraf edək ki, bir növ, biz buna məcburiyyətdən getdik, bir insanlarımız buna məcburi şəkildə getdik ki, bir balaca bu cərimələnməkdən, digər məsələdən qarşısında onun xatirinə etdi, ən azından bunu qoruya bilsinlər. Şükür Allah ki, bunların hamısını demək olar ki, sona gəldi çatıb, mənə belə gəlir ki, çox düzgün qərardır verilən qərar, bunu alqışlamaq lazımdır və təbii ki, artıq mənə belə gəlir ki, təmiz haviyyə ehtiyacımız var, küçələrdə gəzərkən, tək-tək gəzərkən maskadan istifadə etmək o qədər lüzum yoxdur. Qeyd etdiyiniz kimi, yəni yoluxma sayı kifayət qədər yüksək olduğu zaman bu qərar verildi insanların daha çox yoluxmaması üçün və yoluxdurmaması üçün. Məlum məsələ, hazırda yoluxma statistikasına görə artıq müəyyən mərhələlərlə yumşaldılma tədbirləri həyata keçirilib. Sizcə bu qərarda da, yəni maska taxmağa görə cərmədə yumşaldılmağa gedilə bilərmi? Yəni artıq mövcud edilmək təmin edilir? Bəli, maskanın da istərsənə cəmələrin azalmasına doğru gedilməsi məsləhət görülür və biz bunu alqışlayırıq inşallah və buna da gediləcək. Amma bilirsiniz, belə bir müzakirə də oldu Milli Məclisə ki, maska taxılmamasına görə cərmələrin aktivlik müddəti 5 il ola bilər. Namik həkim, digər bir məsələ bilirsiniz, ölkədə vaksinasiya prosesi gedir və daha 2 vaksinin, AstraZeneca-nın və Sputnik-in kliniki sınaqlarına başlanılır. Və yaxın perspektivdə kliniki sınaqlar əgər uğurlu olacağı təqdirdə 2 vaksindən istifadə ediləcək. Ümumiyyətlə, maraqlıdır, hansı meyarlar əsasında bu 2 vaksin əlavə olaraq seçilib? Mən bir balaca, belə deyim, bunun üzərində çox dayanmaq istəməzdim. Ancaq bugün bizim özümüzdə tətbiq edilən Çin istehsalı olan vaksinin istifadə olunmasını mən tərəfdarıyam. Və belə başa düşürəm ki, bu vaksindən biz axıra kimi istifadə edə bilsək, o bizim ölkəmiz üçün, əhalimiz üçün daha effektiv ola bilər. Ancaq digər vaksinlərin də istifadə edilməsi mənə belə gəlir ki, qənaətbaxş olar.